Xocalı rayon polis şöbəsinin daxil olan məlumat əsasında keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində Xocalı rayon sakini Mətləb Məmmədova məxsus Göranboy rayonu aşağı Ağca kənd kəsəbəsində yerləşən fermaya baxış keçirilib. Oradan 4 ədəd F1, 1 ədəd RG42, 1 ədəd RG5 əl qumbaraları, 3 ədəd qumbara alışdırıcısı, 74 ədəd 5 tam %45 mm'lik, 3 ədəd 7 tam %62 mm'lik avtomat patronu, 9 ədəd 7 tam %62 mm'lik pulimet patronu ve 1 adet avtomat darağı aşkar edilerek götürülüb. Faktla bağlı Xocalı rayon polis şöbəsində araştırmalar devam etdirilir.